13 maydan davam edən sərhəd danışıqları ilə bağlı daha bir razılaşma əldə edilib. Axaraz xəbər verir ki, bu barədə Qafqaz Tarixi Mərkəzinin direktoru, UNESCO-nun dosenti Rizvan Hüseynov sosial şəbəkə üzərindən paylaşım edib. O bildirib ki, Ermənistan Zəngəzur dəhlizi ilə bağlı öhdəliklərini yerinə yetirməyə razılaşıb. Razılaşma 17 may 00-dan qüvvəyə minib. Qeyd edək ki, Zəngəzur dəhlizi ilə bağlı öhdəliyi Ermənistan 10 noyabr 2020-ci ildə imzaladığı üç tərəfli bəyanatda üzərinə götürsə də, bu vaxta qədər adekvat davranmayıb.